Süjetimizin qəhrəmanı ömrünün çox hissəsini bağçılığa həsr edən İmişli rayon sakini Çingiz Atakişiyevdir. O 1983-cü ildən bu günə kimi həyatındakı 1 hektardan çox ərazidə yüzlərlə ağac yetişdirib, bəsləyib. Onun bağında 350-dən çox müxtəlif ağac növləri var. 33 yaşında bağçılıqla məşğul olan Çingiz dayı qış mövsümündə ağaclara necə qulluq göstərilməlidir sualını belə cavablandırdı. Mühafizəsindən qaldıqda isə gərək qış vaxtında bağın içində bir yekə böyük kümbəs fasonda yaş otdan və ya yaş ağacdan tüstü qoyasan, tüstü olanda həmin ağacların içində gəzir tüstü və şaxta onu təsir edib aşağı yenə bilmir. Müsahibimizin sözlərinə görə, ağaclar daha çox yenicə əkiləndə mühafizə edilməlidir. Şaxtanın əsasən subtropik mənşəli bitkilərə daha çox təsir etdiyini deyən Çingiz dayı bildirdi ki, digər ağaclara şaxta 16 dərəcədən sonra təsir edə bilir. Balaca vaxtda ağaclarda əgər körbədirsə, onun şaxtada davamlılığı varsa, onu isti örtü ilə, yəni parçadır, kulyonkadır, örtüdən bağlıysan, yəni onu şaxta daxilə keçmir. 64 yaşlı bağban müsahibimiz həmçinin ağacların becərilməsi prosesindən də danışdı. Hökmən dibləri bellənməlidir. Hökmən öz yarpağı varsa, onun xəsəlini qajlayıb, həmin torpağı ağacın dibinə aralayıb, həmin torpağı da yarpaqları, quru yarpaqları onun dibinə töküb, həmin torpaqları qaytarsan tökürsən üstünə. Sonra kimyəvi kübrələr varsa su ilə mi və yaxud da dibinə tökməklə mi bu usullarla. Qaldı ki, beyin, yanmış beyin deyirlər ona, yanmış beyin də həmin vasitə ilə qaz şum elədiyicə həmin onun tərkibinə verirlər. Ağacların şaxtadan qorunması üçün lazım olan bu kimi tədbirlər həyata keçirilərsə, məhsul vaxtı kifayət qədər bar əldə etmək olur. Elə süjetimizin qəhrəmanı Çingiz dayı kimi. Nərmin Rzayeva, Aydın Yavərzadə, Mirəl Əkbər Hüseynov, İmişli.